Salam əziz izləyicilər, yeni bir podcastla qarşınızdayıq və bugün biz yenə də xaricdə təhsil haqqında danışırıq. Bugün çox maraqlı bir qonağımız var. Zərif tərzi, maraqlı düşüncələri, pozitiv enerjisi ilə sevilən influencer Ayla Qasımova. Ayla xanım, xoş gəldiniz. Çox təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Ayla xanım, gəlin ilk öncə sizi biraz daha yaxından tanısın gənclərimiz. Necə hissedirsiniz özünüzü? Xaricdən yeni qayıtdınız, iş həyatına başladınız və blogunuza da geri qayıtdınız. Necədir sizcə? Yəni? Çox sağ olun. İlk öncə hər kəsə salamlayıram. Təşəkkür edirəm dəvətiniz üçün. Mənim özümə də çox maraqlı mövzudur və istəyərdim ki, maksimum maariflənən tələbələr olsun bundan bağlı. Mən Ayla, 24 yaşım var. Bakalavr təhsilini Lidya Üniversitesində almışam. Daha sonra isə ixtisas dəyişmə edib Polşaya magistraturaya qəbul olmuşam. Və indi sizinlə dediyiniz kimi iş həyatına biraz vermişəm özümü. Bank sektorunda çalışıram. Azərbaycana yəqin ki, uca 2 il olacaq təxmini ki, qayıtmışam. Qayıtma səbəblərindən biri də orada öyrəndiklərimi bir növə burada tətbiq eləmək idi. Ona görə hal-hazırda yaxşı hissedirəm, işimi sevirəm. Maksimum çalışıram ki, orada hansı ki, biliklər qazanmışam təhsildə, bu dəqiqə onları işimdə tətbiq edə bilirəm. Ayla xanım, bəs siz Polşanı seçdiniz xaricdə təhsil üçün. Bəs Polşaya getməsəydiniz, bugünkü reallıqları nəzərə alaraq, hansı ölkəni seçək? Çox güman ki, Avropa ölkələrindən biri olmazdı yəqin. Daha çox Amerikaya gedərdim. İndiki şərtləri nəzərə alaraq və gələcəyə daha belə yatırım eləmək üçün Amerikanı seçərdim. O dönəm Polşanı seçmə səbəblərinin biri daha çox rahat olması idi. Amma indiki tələbələrə, məsələn, görərdim ki, əgər sırf xaricdə belə wow bir təhsil almaq istəyirlərsə, Amerikanı seçə bilərlər. Yəni, düşünürəm ki, zaten biz ilk buraxılışımızda da bunu danışmışdıq bu haqdakı gənclərimiz daha çox İngiltərə, Amerika yeni ölkələrə üstünlük verirlər normal olaraq. Bəs Ayla xanım, başqa bir sahə oxumaq istəyərdinizmi? Yəni, hansı sahə olardı sizcə? Əslində, mənim bakalavr təhsilim ispan dili tərcümə idi. Magistratura təhsilim isə tamam fərqli idi. Communication management seçmişdim. Və bunu seçmə səbəbindən biri o idi ki, yəni Avropa ölkələrində nəyə görə rahatdır bunu eləmək. İxtisas dəyişməndə o qədər problem yaşamırsan. Yəni, məsələn, Çexiyaya getsəydin, yəni orada daha çox akreditasiya problemləri yaşayırsan və s. Amma mənim ixtisasım elə idi ki, çox rahat idi, yəni Polşada onu oxumaq və bir növü hal-hazırda bazarın tələblərinə də çox uyurdu sırf o ixtisas. Başqa bir ixtisas oxusaydım, bəlkə də IT-yə daha çox yönələrdim deyə düşünürəm. Yəni, o da zaten tələbdə olan yəni, bir sahələrdən biridir, hansı ki, gənclərimiz də axın-axın o sahəni seçirlər. Bəs Chief Communication Management bizim ölkəmizdə nə dərəcədə öz potensialını, necə deyim, doğrulda bilir? Yəni, sizin üçün işləmək maraqlıdır mı? Çox qəşəng sualdır, bunu da vurgulayın. Communication Management-da bizim öyrəndiyimiz ixtisasların əsasında bu dəqiqə deyərdim ki, bazara ən çox tələbi olan ixtisaslardan biridir. Çünki biz branding öyrənirdik, public relations öyrənirdik, project management öyrənirdik, UX, UI, grafik, yəni mən bunların hamısını öyrənmişəm. Və o ixtisasda tam olaraq anladım ki, okey, mən hansı sahə üzrə davam etmək istəyirəm də. Ona görə o şəxslər hansı ki, medialarla əlaqələri, insanlarla daha çox ünsiyyəti, yəni burada texniki tərəfləri qoyuramdıraq, daha çox softa yönəlmək istəyirlərsə, bu ixtisas həqiqətən də çox uğurlu ola bilər deyə düşünürəm. Çünki çox fərqli skillları öyrənəcəklər və orada uca artıq formalaşacaq o düşüncə ki, mən hansı tərəfdən davam eləmək istəyirəm, hansı tərəflər daha çox maraqlıdır. Bəs, yəni, hər belə deyək, işdə olduğu kimi ən çətin məqam başlamaqdır, düşünürəm ki, siz magistratura proqramını necə seçdiniz? Yəni, nələrə diqqət edərək yol aldınız? Okay. Əslində, məndə bir çox seçimlər var idi. O dönəmdə, yəni, Vroslov, mənim oxuduğum şəhər Vroslov idi. Daha balaca, belə kompakt şəhər idi. Düzü, mən daha bir böyük bir şəhər istəyirdim ki, sıxılmayım, tələbəliklərimi daha doyada yaşayım. Amma sırf o ixtisas ancaq Polşada, Vroslavda idi. Yəni, ona əsasən seçdim onu. Universitetə qəbul olanda onların göndərdiyi bir fayl olur. Hansı ki, sənə ixtisasları yəni, verirlər. Deyirlər ki, bu ixtisaslar üzrə sən təhsil alacaqsan. Və mən o ixtisasları görərək özümdə bir araşdırma elədim o dönəmdən ki, okey də tamamən bunları oxudum. Bəs mən hansı sahə üzrə işləyəcəm də? Məsələn, indiki dönəmdə hansı sahə üzrə işləyə bilərəm? Və ona səsləndim dedim ki, hə, okey də, yəni bu mənə maraqlıdır. PR tərəfdə işləyə bilərəm, marketingə yönələ bilərəm, bank sektorunda çalışa bilərəm. Yəni elə şeylər öyrədirdilər ki, o sənə hər yerdə lazım olurdu. Mən düşünürəm ki, hər bir gənc gələcəkdə həm uğurlu olmaq üçün, həm də həvəslə işləmək üçün özünə maraqlı olan sahəni düzgün seçməlidir.
Yəni sizcə həm təhsil zamanı, həm də sizdə oxumaq üçün, daha sonra isə iş həyatında işləmək daha rahat olsun deyə bu seçimi necə etməliyik? Okay. Qəşəng sualdır. Əslində, hər şey insanın məncə özündən asılıdır. İnsan bir növü, bizdə biraz bu, həmişə onu demişəm, birinci kursda oxuyanda da, bizdə universitetə girməmişdən qabaq tələbələri marifləndirmə şeyləri azdır. Yəni, sırf özlərini tanıması üçün. Məsələn, mənim yadımdaydı ki, mən 16-17 yaşımda, hətta universitet vaxtında da çox vaxt şey testləri keçirdim. Personality testləri keçirdim. Robotospasobnost, yəni işə daha çox, işdə mənə nə lazım ola bilər, özümü bir növ orada testlər olurdu, hansı ki, baxırdım ki, o fildə mən bunu eləyim, mənə deyirlər ki, bu xarakterə əsasən sən bu tip yerlərdə işləyə bilərsən də, bu tip sahələrdə ola bilər. Və o, maraq olmalıdır. Yəni, şəxsin özünə maraqlıdırsa, bir növ özünü də artıq tanımağa başlayırsa, o bir növ özündə seçməlidir ki, mən hansı sahəyə daha çox yönəlmək istəyirəm. Məsələn, bu dəqiqə çox uşaqlarda, hansı ki, IT ilə məşğul olublar, hamısından gəlib soruşanda deyirlər ki, mən 14-15 yaşından deyir, kompüterdə hər şeyi yığıb sökürdüm. Məsələn, mənim qardaşım şəxsən özü də bütün kompüter təmizləyirdi və s. Burada valideynlərin də çox böyük rolu olur ki, uşağı əvvəlcədən bilmədilər ki, bunun buna marağı var da, mən bunu bura yönəldim. Bir try eləsin ki, ona o sahə başı maraqlıdır, yoxsa yox. Yəni, o həvəsdir, o istəkdir, zətən insanın o motivasiyası da hər şey oradan gəlir. Sən yoxluyursan, görsən ki, alınır və daha da çox davam edirmək istəyirsən, sənin güvən də orada formalaşır. Ona görə özünü tanısınlar, sırf çox şey çalışsınlar ki, sınasınlar. Sınadıqca görəcəklər ki, nə uyğundur, nə uyğun deyil. Və uyğun olan sənin ucu davam eləmək daha rahat olacaq. Çox düzgün vurğuladınız. Məncə də hər bir şəxs, hər bir gənc ən əsası da belə deyə, yetişkin həyata yeni atılır və özünü tanıması çox-çox önəmlidir. Aylı xanım, biraz da xaricdəki həyatınızdan danışaq. Getməzdən əvvəl gözləntiləriniz nələr idi, reallıq bunu nə dərəcədə əks etdirdi? Gözləriniz oldu, yadıma düşdü reallıq o dönəmlər. Getməzdən əvvəl deyirdim ki, şo, mən bir də qayıtmayacağım. Belə bir gözlənti məndə var idi ki, şo, mən oraya keçəcəm, orada yaşayacağım. Amma reallıq biraz, yəni, belə deyim, sarsıdıcı olur və cəhətdən. Təzəlicə onu Instagramda postda paylaşmışdım bununla bağlı ki, çox belə darıxırsan, okay? Yəni, əgər simboli dostları və ailəri burada qoyursansa, gedəndə çox darıxırsan. Yəni, o ilk xəstələndiyin moment, ilk başıma nəsə gələndə, sən ümumiyyətlə o təklik duyğusunu hiss edirsən o anda, amma o sən çox böyüdür. Yəni, həqiqətən də mən hər kəsə məsləhət görürəm ki, demirəm, ömürün axırına qədər orada yaşasınlar, amma xəsəm 2 illik, 3 illik belə tək yaşasınlar, bir tək sınasınlar o şey ki, necə məndə alınır da, o, onların qərar verməsinə, özgüvənin formalaşmasına, həyata baxış açısına, o yetkinlik dövrünü, yəni sanki daha tez yaşayırsan, əgər sən xaricdə yaşayırsansa, təhsil alırsansa, və mən də ilk dövrdə dedim ki, okeydə, yəni maksimumlə qədər çətin ola bilər. Təhsil sistemi ilə bağlı mənə maraqlı gəlmişdi çox. Çünki Azərbaycanda biraz mən deyərdim ki, təhsildə daha çox nəzəriyyəyə fokuslanırlar. Amma xaricdə elə deyil. Yəni, ən azından Polşada elə deyildi mənim ixtisasında. Çox praktiki məqamlar var idi və mənim özümə çox belə challenging gəlirdi. Çünki düşünün ki, bir qrupda, biz hər dəfəsində qruplara bölünürdük, bir çox fəndə boğulurdu və 5-6 nəfər fərqli millətdən, fərqli culture-dan insanlar bir yerdə nəsə eləməli olurdu. Bu özü də bir challenge idi. Çünki sən özünküsünə çox rahatlıqla hər şey alada bilirsən, maksimum yəni aşağı-yuxarı eyni mindset-dən gəlmişsiniz, eyni ölkədən yaşayırsınız. Amma oradakı insan, məsələn, sən bir İspana öz fikrimi başa salanda, o tamam fərqli cür qəbul eləyir. O sənə birə, ona mağlı gəlir ki, niyə minə buradan, başqa bir şey eləyək və s. Və sən fərqli millətlərlə o communication qurmağı öyrənirsən. Yəni, məni ən çox maraqlandıran hissələrdən biri o idi. Yəni, gözləntilərim oradan biraz başqa idi, amma daha da yaxşı oldu, deyə bilərəm. Deməli, xaricilərlə kommunikasiya çox fərqli imir. Yəni, mən düşünürdüm ki, məsələn, sadəcə dillə bağlı bariyerlər ola bilər, amma sənin düşüncə tərsləri çox-çox fərqli. Hər şey sayqidə gördükləri mədəniyyət, oxuduqları sahə, ondan öncə də axı mən magistr oxudum, onlar bakalar dolaşı, başqa bir şey oxumuşdular. İnsanlarla əlaqə qurma yöntəmləri, hər şey çox fərqlidir. Etdiyi zarafatlar, məsələn, sənin isə xətir ödəyə bilər, nəsə sənə, sənin mədəniyyətində o cür qəbul olunmaya bilər və bunlar hamısı belə bir buket olaraq, yəni yığılır və sən deyirsən ki, ha, okey, yəni başqa tərzdə düşünən insanlara açıq olmaq da lazım imiş. Yəni, mən şəxsən onu öyrətdim, portat mən çox.
Bəs xarici mədəniyyətdə ümumiyyətlə sizi başqa təəccübləndirən nə oldu? Yəni tələbələrlə ünsiyyətdən əlavə. Əslində mən deyərdim ki, məsələn, bir çox ölkələrdə necədir? Şovinist yanaşma və s. olurmuş kimi qarşılanır. Amma məsələn, məni təəccübləndirən oldu ki, mən Polşada heç onunla bağlı problem yaşamadım sözüm düzü. Heç yəni qabağıma belə bir Azərbaycanı sevməyən və yaxud da ümumiyyətlə başqa millətlərə qarşı belə düşməncəsinə davranış bir şey görmədim. Əksinə, həmişə hamı çalışırdı ki, maksimum dəstək olsun. Amma ingilis dili bilməməkləri, ingilis dilə çox danışmamaqları məni biraz təcrübələndirmişdi sözünüzü. Əli ingilis dili haqqında danışmışkən, istəyərdim öyrənim ki, siz necə hazırlaşdınız? Siz IELTS imtahanı vermişdiniz, səhv etmirəmsə. Yəni, hazırlıq müddətiniz necə başladı? Yəni, nələrə diqqət etməlidir sizcə gənclər? Bakalavr İspan dilində oxumuşdum deyə ingilis dilini çox uzun müddət ara vermişdim. Yəni, lazım olduqca belə istifadə edirdim və 4 il müddətdə demək olar ki, ingilis dili istifadə eləmədim və ikinci dilim də alman dili idi. Və daha sonra o IELTS hazırlaşmağa qərar verəndə mənə çox problem yaratmışdı ki, mənim ingilis dili səviyyəm o dövrdə çox aşağı idi. Və heç bir müəllimlər məni götürmək istəmirdilər sözümüzü. Çünki dedilər ki, general IELTS hazırlaşmalısınız, daha sonra bir hazırlıq olmalıdır və s. Və o dönəmdə mən demək olar ki, ingilis dili ilə bağlı çox hazırlaşdım da. 3 aya, 3 ay yarıma mən sıfırdan ingilis dili ilə 6-5 aldım. Hətta speaking-im də 7 idi. Və burada mən deyərəm ki, ən çox fikir verdiyim şey davamlılıq idi. Məsələ o deyil ki, bir həftə ərzində sən sırf bir dənə listening eləyəsən çoxlu-çoxlu, reading-lə, writing-lə heç eləməyəsən, speaking-lə heç fokuslanmayasan. Sən istənilən o 4 field-ın hamısına eyni dərəcədə vaxt ayırmalısan. Düzdür, zəif tərəfləri məsələn bilməlisən. Tutalım ki, mənim zəif tərəfim writing idisə, mən daha çox essay yazırdım. Amma hər şey davamlı olaraq balanslı şəkildə getməlidir. Məsələn, mən bir gün ərzində ola bilərdi ki, 3 essay yazım, 3 listening eləyim, 2 dənə topic seçim speaking üçün və 3-4 dənə topicdən də reading eləyim və buna eyni saatda bölü günə eləyirdim. Əsas məsələ orada dediyim o davamlılıqdır. Yəni, əgər qısa müddətdə nəticə almaq istəyirlərsə, bir müddət çox ona efor sərf eləməlidirlər. Ümumiyyətlə, istənilən dili öyrənəndə əsas məsələ o dördünün də eyni momentdə balanslı şəkildə getməlidir. Çünki yoxsa axsamalar ola bilir. Ayla xanım çox düzgün vurguladınız. Biz ilk buraxılışımızda da bunu vurgulamışdıq ki, time management çox önəmlidir, eyni zamanda disiplinli də olmaq lazımdır. Siz vaxtınızı necə bölürdünüz? İstər hazırlıq zamanı, istər xaricdə? Çünki düşünürəm ki, ölkəni, şəhərləri kəşf etmək də maraqlıdır. Həm şəxsi maraqlarınıza, həm də dərslərinizə necə vaxt ayırırsınız? Əslində çox gözəl sualdır, mən deyərdim. Məsələn, tutalım ki, hazırlıq periodunda, əgər mən axşam 6-dan sonra idi mənim hazırlığım, 2-3 saat biz oturduq, hazırlaşırdıq da. Deyək ki, axşam 6-ya qədər mənim vaxtım var hazırlaşmağa, okey? Yəni, avtomatik uzaya bir gün əvvəlcədən mən otururdum, planlayırdım ki, okey, mən 2 dənə listening eləməliyəm, 2 dənə reading eləməliyəm və hər bir üçün buffer götürürdüm vaxt. Tutalım ki, 2 dənə listening elədim də, məsələn, düzdür. Orada mənim səhvlərim çıxdı, buna nə qədər vaxt gedəcək və olan hər birini planlamaq lazımdır. Bir decomposition eləmək lazım, bölməlisən ki, sən nə qədər, nə vaxt ayıracaqsan. Məsələn, sən ki, 6-ya qədər mən bunları çatdıracağım da, okey? Axsatmadan yəni bunu eləmək lazımdır və o vaxtı ki, sən planlayırsan, estimate edirsən, sən onun əsasında bilə bilirsən ki, sən nə qədərini çatdıracaqsan. Yəni, əsas məsələ orada əslində çox eləmək deyil də, keyfiyyətli eləməkdir. Okey? Yəni, sən bilməlisən ki, hə, mən hər birini orada nəsə öyrəndim, sırf elədim cəhətdən yox da, yola verici formada, mən nəsə öyrəndim. Xaricdə də vaxtımı necə bölürdüm? Əslində deyə bilmiyorum ki, dəstə həsi çox çətin idi. Daha çox proyektlər idi orada və trip işi olduğuna görə artıq biz bölürdük də kim prezentasiya hazırlayacaq, kim research eləyəcək, kimdən bilmiyorum, məsələn, dataları yığacaq oradan və s. Və belə-belə bölgü eləyərək bir gün öncədən, 2 gün öncədən artıq hazırlaşırdım. Mən heç vaxt imtahanlara son momentdə hazırlaşan insan olmamışam. Həmişə şey il boyunca ya oxumuşam, daha sonra imtahanlar rahat formatda geçmişəm. Çünki prokrastinasiya eləmək hiç xoşlanmıram da, ya axır günə saxlamaq məlidir. Və altı bazarlara artıq uca başqa yerlərə getməyi, kəşf eləməyi, yəni ayırırdım sözünüzü. Demək ki, hər şey vaxtında oxusaq, hər şeyi çatdırmaq olar, hər şeyi çatdırmaq olar. Yes. Yəni, bəzən deyilir ki, kim keyifləyir, hədiniz ki, mənə elə gəlir, siz 24 saat deyil, 48 saat də ya. Deyirəm ki, yox, doğrudan da düzgün planlamayla
bölgə eləməklə hər şeyi insan çatdıra bilər. Yəni necə mən məsələn indi 9-da 6-ya qədər işləyə bilirəm, bloqa da vaxt ayıra bilirəm, özümə də vaxt ayıra bilirəmsə, yəni deməli mən bunu edə bilirəmsə, başqa insanlar da bunu edə bilər yəni. Sadəcə burada həvəs, istək prioritet olmalıdır. Tamamilə qatılıram. Bəs xaricdə təhsil müddətində başqa hansısa çətinliklərlə üzləşdiniz? Çünki düşünürəm ki, bizim proqramlarla xarici proqramlar demək olar ki, çox fərqlidir. Yes, çox fərqlidir həqiqətən də. Çətinlik bilirsiniz haçan olur, mən onu deyim. Heç bilmədiyin bir şeyi öyrənəndə. Baxın, tutalım ki, mən qrafik dizayn öyrənirdim orada. Daha getməmişdən qabaq düşünürdüm ki, mən bəlkə də qrafik dizayner ola da bilərəm. Belə bir ehtimal var idi məndə ki, niyə də yox. Amma sonra getmədim ki, heç müəllif deyil. Və o dönəmlərdə başa düşdüm ki, çətin olan səni aid olmayan şeyləri öyrənməkdir. Çünki sən tutalım ki, seçirsən bir dənə proqram, deyək ki, communication management. Orada hamısı sən sevdiyin şeylər olmur da. Hamısına sən eyni müddətdə, eyni cəhətdən praktik verə bilmirsən, hamısı eyni formatda vaxt ayırmaq istəmirsən. Amma hamısı imtahanla keçməlisən, yəni bütün o proqramı tamamlamaq üçün. Çətinlik onda olur. Orada, məsələn, tutalım kimsə IT seçibsə, məsələn, görərdim ki, pre biraz hazırlaşırlar. Məsələn, bakalavr gedirlər IT oxumağa, magistr. Magistr gəndə yəni çətinlik olmaz, bakalavrda təhsil varsa. Amma bakalavrı getdiyin zaman burada çalışsınlar ki, bir il falan basic şeyləri öyrənsinlər. Əgər bilirlərsə ki, orada nə oxumaq istəyirlər, o daha da asanlaşdıracaq olan işini, həm də qiymətlər cəhətdən, yəni yüksək qiymət ala bilərlər. Ki, nə isə sıfırdan. Amma yenə də düşünürəm ki, dediyiniz o fərqli fənlərdən, biraz maraqlı olmayan fənlərdən bir təcrübədir. Əlbəttə. Özün fərqli sahədə sınamış olur. Əlbəttə, əlbəttə. Sınıyırsan, başa düşürsən ki, nə sənə görədir, nə sənə görə deyil. Amma orada da mühüm olan o demotivasiya olmamaqdır da. Ki, mən bunu öyrənmək istəyirəm, amma bunu öyrənmək istəmirəm. Çünki iş həyatında da həmişə elə olmur ki, mən bunu eləmək istəyirəm öz işində, amma bunu eləmək istəmirəm. Yəni, həmişə elə olmur da. Elə olur ki, sən bəzən sevmədiyin şeylərdir, istəmədiyin şeylərdir, regulator olaraq eləməli olursan. Yəni, o da bir sınavdır insan üçün. Demək ki, bu bizi iş həyatında da bir növ hazırlaşdırmış olur. Aylıxan, iş həyatından danışmışkən, xaricdə təhsil aldığınız zaman hər hansı bir staj və ya praktika proqramlarına qatıldınız? Yəni, bu bugünkü iş həyatınızda necə təsir etdi? Okay, mən xaricdə işlədiyim zaman, yəni Polşaya köçəndə 3 ay sonra artıq iş axtarmışdım və 2 yerdən təklif almışdım. Biri Qatar Airways idi, biri də daha sonra işlədiyim şirkət idi, Google Inventor şirkəti idi. Təhsil ala-ala həm də ofmağa da başlayırdım. Yəni, bir növü mənə o cəhətdən də time management məsələsindən də elə baxın, önəmli. Yəni, həm oxuya bilirdim, semestr imtihanlarımı çatdırırdım, həm də işləyirdim. Və mənə çox böyük təcrübə oldu. Çünki mən ilk dəfə idi ki, müştərilərlə işləyirdim. Biz fiziki deyildi, bizdə remote idi işimiz. Amma müştəri ehtiyaclarını anlamağa, həqiqətən də research eləməyə, o krizis managementı öyrənməyə hamısına mənə çox kömək olurdu. İndiki dəvrdə, məsələn, mən başqa sahədə işləyirəm, yəni bank sahəsində də. Amma müştəri yenə də eynidir. Customer centric olmağı da bir növ orada öyrənmişdim. Aylıxan, sizcə xaricdə təhsil alıb, daha sonra Azərbaycana qayıdıb işləmək mi daha yaxşıdır, yoxsa xaricdə qalıb işləmək mi? Yəni, orada bizim tələbələr üçün iş imkanları necədir? Əslində, bu çox asılıdır şəxsin həyatdakı hədəflərindən. Okay? Yəni, bu fərqlidir. Məsələn, son deyək ki, 2-3 ildə Azərbaycan iş cəhətdən çox inkişaf eləyib, həm IT sektorunda inkişaf eləyib, həm ümumiyyətlə layihələr tərəfdən inkişaf eləyib, rəqəmsallaşmağa başlayıb və dəstək də var bundan dövlət tərəfindən ki, rəqəmsallaşdırılsan bir çox şey. Ona görə, yəni, inkişafa doğru gedirik və mən düşünürəm ki, əksinə, hər kəs xaricə getsə və daha sonra orada qalsa, burada necə inkişaf eləyəcəyik? Bir növə bu, doğulduğun yerə, öz vətənə də qatdığın tövfədən də asılıdır ki, sən bunu istəyirsənmi? Yenə də bu şəxsin özündən asılıdır. Fürsətlər hər yerdə var. Rüstub burada insanın öz seçimi ki, mən hara daha çox dəyər qatmaq istəyirəm. Bu çox önəmli bir faktordur. Xaricdə təbii ki, daha geniş fürsətlər var, bazarın tələbləri tamamilə fərqlidir, bir növ ehtiyaclar tamamilə fərqlidir, mühit fərqlidir, öyrənə biləcəyin şeylər fərqlidir. Azərbaycanda isə daha çox burada bu dəqiqə yenilik eləyə bilərlər. Okay? Xaricdə olan, Azərbaycanda olmayan bir çox şey var bu dəqiqə iş cəhətdən. Daha çox orada öyrənim, gəlib burada sıfırdan nəsə qura bilmə imkanları var və mən düşünürəm ki, öz ölkələrində bunu eləsələr, bəlkə də daha da rahat ola bilər.
Çünki xaricdə o cəhətdən fərqlidir nəsə qurmaq. Adicə bir biznes belə qurmaq orada daha çətindir, nəinki məncə Azərbaycanda. Ha, demək ki, sual orada yoxsa vətənə qayıtmaq mı deyil, öz ölkəmizdə yenilikçi olmaq mı, xaricdə fərqli yöndə inkişaf etmək mi? Çünki sizə Ayla xanım da dediyi kimi xaricdə zaten bir çox sahələr yetər qədər inkişaf edib. Bəs sizin təcrübənizə əsasən başqa bir ölkədə təhsil almağın mənfi cəhətləri və üstünlükləri nələrdir? Çünki məncə mənfi yoxdur, şəxsən belə deyim. Çünki sənə o dönəmdə mənfi gələn hər bir şey sənin təcrübədir. Vaxt gələcəksən, onun qədrini başa düşəcəksən ki, bu, bulan görəymişsən, yəni, başqa bir mənfi situasiya qabağa çıxanda deyəcəksən ki, okey, mən bunu yaşamışdım da, yəni, bu dəqiqədə bunun öhdəsindən gələ bilərəm. Burada sırf onunla bağlı təcrübədir. Bayaq o dediyim keyslərdir də, yəni, sən daha çox konfor zonundan çıxanda nə hiss eləyirsənsə, xaricə də gələndə onu hiss eləyirsən ki, dönəmlərdən darıxma olur, bəlkə kimsə, məsələn, öz təhsil haqqısını özü ödəyirsə, əgər da lazım olur, yəni, onu işləmək, o dövrdə ola bilər ki, insan daha çox efor sərf eləyir həm işləməyə, həm oxumağa, o biraz yorucu ola bilər, amma bunlar hamısı təcrübədir. Müsbət cəhətləri, yəni, həssiz çoxdur, sən birincisi konfor zonundan çıxırsan, İkincisi, müstəqil qərar verməyə başlayırsan, fərqli insanlar, fərqli mədəniyyətləri görürsən, özünü orada inkişaf elətdirirsən. Kim ki, xaricdə oxuyur, qayıdır bura, daha çox ona iş qapıları açılır. Çünki şirkətlər yararlanmaq istəyirlər. Çünki bilirlər ki, orada başqa bir dünya görüb, gəlsin burada bunu yaysın da, bunu inkişaf elətdirsin. Buna görə məncə müsbətləri daha ağır basır, tərəliyə qoyanda. Yəni, mənfisini, şəxsən mən o qədər də mənfisini yəni, yaşamamışam. Yəni, sırf soyuq deyilsə, ölkə yeməklərin datsız deyilsə, o qədər də problematik bir keys deyil yəni. Yəni, ən əsası zaten təhsil proqramıdır. Yəni. Düşünürəm ki, komfort zonasını hər kəs özü seçir. Gözləntilər əvvəlcədən elə qoyulmamalıdır ki, buradakı rahatçılığım orada da olacaq. Yəni, insan öncədən bir düşünməlidir ki, tamam, gözləmədiyim kimi olsa, belə yox, belə olsa, onda necə olar mənim üçün? Onda mən bununla necə savaşa bilərəm? Məsələn, mən o dönəm gedəndə, hətta 2 il əvvəl idi də mən gedəndə, məsələn, indi xaricə getsəydim, tamam fərqli cür özümü hazırlayıb gedərdim. Biraz o hazırlıq periodu da çox önəmlidir ki, sən öz, belə deyim, ehtiyaclara əsasən ölkəni seçəndə baxırsan ki, mənə burada nə çətin ola bilər. Və o çətinliklə bir növü getməmiş üzləşməyə çalışmalısan da ki, ora gedəndə sənə daha rahat olsun. Bir deyəsən ki, okey də mən bilirdim ki, belə bir şeylər ola bilər, tamam, yəni mən bunu gözləyirdim. Çünki insan ən çox o çətinlik var ki, səni narahat edir, onu daha çox sən gözləmədiyin halda yaşayanda olur. Amma nə ki, ucu əvvəlcədən bilirsən ki, belə bir şey ola bilər, sən çox da belə yaralanır. Yəni, təbii ki, təcrübəsiz olanda biraz tələbələr qorxur, xarici ölkəyə gedirlər, tək gedirlər çox vaxt. Amma yenə də düşünürəm ki, cəsarət və oxumaq istəyi hər şeydən üstündür. Və Ayla xanım, son olaraq, xaricdə təhsil almağa hazırlaşan və ya xaricdə təhsil almağa başlayan tələbələrimizə hansı məsləhətlər verərsiniz? Bayaq elə, zətən səhərdən danışdığım kimi hamısını savaf eləməyə çalışacağım. Qorxmayın heç nədən, həqiqətən də. O qədər də wow, belə böyüləcək bir keys deyil oradakı çətinliklər. Açıq olun kommunikasiyaya, çalışın maksimum faydalanasınız o dönəmdən, həqiqətən də həm dərslərdən maksimum faydalanasınız, oxuduğunuz şeyləri araşdırın ki, nə indi bu dönəmdə, bu məsələn tutalım ki, mən bir field oxuyuram, onun o dönəmdə bir research eləyin ki, bu hansı şirkətlərdə bu dəqiqə var, tələbləri nələrdir o şirkətlərin o işə düzəlmək üçün. Internship proqramlarına gilsinlər, yəni indidən orada. Çünki özü xaricdə internship proqramlar hətta ödənişli də olur da, vergi və s. şeyləri də olmur, saatları daha az olur tələbələrə. Internship proqramına gilsinlər, maksimum kommunikasiya qursunlar, müəllimlərlə çalışsınlar ki, qəşən connectionlar qursunlar, bu tezistə də lazım olur, ümumiyyətlə bəlkə orada qalacaqlar, o müəllimlərin çoxusu zaten xaricdə işləyir, bəlkə onlara yol bir açacaq. Yəni, maksimum hər şeyə dəyişimə açıq olmaq, cəsarətli olmaq və əzimkar olmaq ki, yaxşı qəşəng oxuyub bitirsinlər və öz hədəflərini artıq o dönəmdən uca qurmağa başlasınlar da. Sadəcə oxumaq üçün gedirəm və oxuyum, sonrasında baxaram kimisindən yox. Mən bunu indi oxuyuram, bu mənim bir dəyər qatır, bu məni sonra hara gətirəcək. Bunun bir sualı versinlər özlərinə məncə. Yəni, düşünürəm ki, podcastımızı sona qədər izləyən hər bir gənc üçün çox-çox faydalı məsləhətlər oldu. Çox maraqlı söhbət oldu, Ayla xanım. Təşəkkür edirəm. Təşəkkür edirəm. Odur ki, gənclər siz də hər zaman hədəfinizə doğru getməkdən çəkinməyin və yeni podcastlarımızı izləmək üçün abunə olun. Mütləq.
Çox sağ ol. Çox sağ ol.